Kosovo'nun şimalında gerginliğe sebep olan belediye seçkileri yeniden keçiriləcək. Belə ki, böhran Moldova'da keçirilən Avropa Siyasi Birliği'nin ikinci samitində müzakirə olunub. Son illərdə ilk dəfə olaraq Qərb Priştinanı gerginliğin artmasına görə qınayıb. Zoraki tədbirləri dərhal dayandırmağa çağırıb. Həmçinin etnik serblərin də yaşadığı 4 rayonda yeni belediye seçkilərinin keçirilməsi tələb edilib. Kosova hakimiyyəti Serbiya ilə münaqişə fonunda yeni seçkilərin keçirilməsinə icazə verib. Bu barədə Kosova hakimiyyətinin rəhbəri Vyaso Osmani bildirib. Onun sözlərinə görə seçkilərin yenidən təşkili üçün müəyyən hüquqi prosedurlara əməl olunmalıdır.